Baş sponsor Fitness Ad məhsulları. Sponsor Hell Energy. Nə olub qəşəm? A, təbib doktor. Nə olub qəşəm? Ürəyim çıxdı. Maşıma vurublar. Hə? Nə olub? Yo, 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 yo. Evakuator aparır. Yo, yo, yo. Nə olub axı? Bir dəqiqə yaz. Ha, bir dəqiqə. Ha, nə olub? Bir nəfəsini dər, bir özünə gəl. Nə məsələdir? Bir dəqiqə, bir dəqiqə. Ha? Nə olub? Çox. Hadi de görüm, nə olub axı? Bir dəqiqə deyirəm. Aşağıda. Hə? Aşağıda. Mən... Deyəcəydim, hə, yadımdan çıxdı. Amma nəyə gəlmişdim? O boyda yolu sən 12 mərtəbə niyə qaçmısan? Hə, yadıma düşdü, düşdü, yadıma düşdü. Elə bir aşağıda hə. Bir dənə XXL. Nə? XXL. XXL nə? Böyük, böyük. Hə, böyük adam gəlir. Hə, böyük. Hə, hə, böyük. Böyük adam. Xoş gəlib, xoş gəlib. Nə yaxşı, xeyirdi mi? Ah, xeyir olmaqla, xeyir olmaq da xəstədir da. Nə yaxşı, böyük adam, böyük xəstə adam bizim əlaç klinikamıza belə xoş gəlir. Bəli. Düşək onu qarşıda. Nə, laf yaxşı, həbi də. Nə deyirsən, bircə dəqiqə deyən? Oradan fərmanişə denən düşsün resepsiyona. Tez, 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 tez. Denən düşsün. Bir daha ondan bana. Gəl, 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 gəl. Bir daha o. Gəl. Qəşəm. Geldi. Salam əleyküm, xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Bizim klinikamıza xoş gəlmişsiniz. Siz kimsiniz? Biz fərmayiş... Baş həkim, təbib doktor. Mən, bax, gördüyünüz bu klinikanın baş həkimi təbib. Ha, çox gözəl, çox gözəl, çox gözəl. Doktor, mən gəlmişəm həyatımın ən dəyərli nemətini sizə etibar edin. Bəli. Siz çox... Düzün vandasız, bəli, çox düzün vandasız. Deyərdim ki, bax, gördüyünüz bu klinika ki var, əlaç klinikası, istənilən lombarddan, istənilən kamerexaneniyadan ən etibarlısıdır. Burada siz istənilən əşyanızı, hər bir şeyi etibar eləyə bilərsiniz. Rahat, şəxsən. Təbii ki, söhbət sağlamlıqdan gedir də. Sağlamlıqdan. Bəli, sağlamlıqdan, təbii ki. Təbii ki, burada biz yalnız sağlamlıq haqqında düşünürük. Onda bu mani olmaq üçün pulu hara ödəmək lazım? Mən qonaq olun. Bizdə kurs az-maz Milli Bankdan fərqlənir, çox az. Bizim klinikamızın əsas özəlliyindən də biri odur ki, bizim klinika necə ki, keçmişdə 0.78-dən işləyirdik, elə bugünkü günümüzə qədər biz kursu dəyişməmişik. 0.78. Eşdirsən, fərmayiş, müəllimi aparırsan, bütün aparatlardan keçirdirsən, bax, müayinə, analiz, hər bir şeyi elətdirirsən, özdə bütün həkimlərə tapşırırsan ki, müəllim, Təbib müəllimin ən yaxın dostu, sirdaşı, hətta deyərdim ki, yaxın qohumudur, yaxşı? Başlıq, gəlmişdə. Elə ki, hər şey yüksək səviyyədə olsun. Mən üzr istəyirəm, adınız? Arazdır, adım Araz. Araz, Təbib adından sonra ikinci ən xoşladığım ad Araz adıdır. So, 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 buyurun. Buyurun, gəl. Gözəl qalsın. Çox gözəl gözəlsin. Evet canım ablacığım. Sen de yamansan. Oturun buradan sen yalanına bakarsan. Sonra bize kalktı. Ya ben dizileri çok seviyorum ablacığım. Yapma, yapma, yapma. Ablacığım sen şeyi tanıyor musun ya? Ne? Ya şey vardı bizde, Türkan Şoray tanıyor musun? Güzel yüzlü bakışlı. Ah, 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 ah. Benim kardeşim onu o vakit sevirdi, Tayfun doktoru. Ya ben de onu sevdim ya. Yüzünü diyemere ben de sevirdim. Üleyim gedin onun için olanı. Ya bir de şeyi sevdim. Arım, ballım, peçim. Evet ya, bir de şeyi sevdim. Kime? Cüneyt Arkın yok mu? Ya çok seviyorum adamı ya. Evet ya. Mənə qulaq as, başının evet, qarşı söhbət. Oranı təmiz sürdün. Evet, evet, evet. Yaxşı şey görürəm. Siliyorum, tamam. Tamam, siliyorum. Ay Tayfun doktor, bir evet, söz deyim sənə. Sən antiqa oğlansan. Sağ olasın oğlum. Qış oğlansan, amma ki bir mənfi cəhətim var ki, bizim adət ənənələri bilmirsən. Nasıl bilmiyorum ya? Zaten biz aynı milletiz, tamam mı? Hmm. Yani öyle adette filan da fark yok yani. Hmm. Ama olsa bile, olsa bile. Hmm. Yani doktorlarımız söylerdi bana yani. Mənim qulaq asılı. Deyəcəm, fark yoxdur. Siz adamla görüşəndə işlə mi görüşürsünüz, hə?
Ya öyle böyle iki defa yani. Bak iki defa ama bizde bir defa. Gör yerine göre kadar fark var. Ya, yapma ya ablacığım. Ablacığım o küçük bir fark yani. Ya. O büyük bir fark değil ki ya. Doktorlarımız öyle fark olsa bana söylerler. Biz arkadaşız ablacığım. Tamam mı? Bizimkiler diğer sene bizim doktor. Hadi olan sene diyendi. Olan sene rekabete girimleri. Rekabete. Rekabet bizi ne yaman şeydi. Eğer bizde bir adamın hürmetini kazanmak istiyorsanse... Onun yanında baş yuxarı olmaq istəyirsənsə, bax gəlib həmin adamı iki qaşığın ortasına bir dənə burada maç eləyirsən. Ya yapma ya, öyle şey olur mu ya? Öyle şey olmaz ya. Mən sənə deyirəm. Bundan ötmək mi olur ya? Adı olursan sonra həmin adamla kardeş. Sizdə abi, kardeş olursan. Kardeş ne deyir? Kardeş ne deyir? Kardeşdən da artıq. Heç kardeş kardeşi burada gəlib maç eləyir, öpür, hə? Yox ablacığım, yox. Ay sağ ol. Bax, sən öpməlisən. Eşitdin, bu bizim qədim adət ənənəmizdir. Bəli. Çox farklı ya, çox farklı. Farklı, farklı. Çox danışdıq. Mən durum gedim. Palatalar qaldı, bəş şablanım. Belə ağacımı almışsan əlindən. Danışarım sonra. Ya Allah adım. Tayfun doktor, ay Tayfun doktor. Bir buna gəl. Kişi tezələ, tezələ buna gəl. Nol qətir alındı? Əntirə alındı ye. Bir sən nə oldu? Əyal oldu. Yan deyirsən inandı. İnsan da yadıma düşdü. O bir daha anekdot var idi. O bəylə gəlin toydan çıxırlar, toylardan çıxırlar. Gəlirlər evə. Kiz-kiz danışma yenə. Yo, sən can üçün gəlir evə. Ölərsən gülməkdən, ölərsən sən can üçün. Görürlər ki, konvertin içində açar var. Açar konverti. Yox, konvertin içində açar, yox. Elə bir ki, bəylə gəlin toydan çıxanda görürlər ki, kimsə içib də açarı itirib. Yox, yox, belə deyil. Bəlkə kimsə evə almalı ilə. Yox, elə bir ki, bəylə gəlin toydan çıxan, görürlər ki, ənətə yadımdan çıxan. Neysə, ey kutsan, neysə, da bundan anekdot çıxmaz. Gəlin dağılışaq görək, axırı nə olur? Dur, görüm, dur. Sən bizə məli anekdotunla kimsəli var. Hə, gəlib girib evə, qızı o kübar döyüb. Qızın bütün bədəni gömüb. Qız da gedib verib polisə, deyib, mən qalamıram. Ata da gəlib iki gündən sonra. Deyib ki, mən bunu boşuyuram. Mənim qızıma. Bunda görürsən? Kişi arvadı o qədər deyib ki, gömbəgü edib. Mən onları belə tanıyıram. Belə mənim nəyimə lazım. Salam, mələkə. Salam, salam. Bağışın, siz burada işləyirsiniz. Bəli, bəli. Vəfa doktor, plastik cərrah. Mənim yanıma gəlmişsiniz. Xeyr. Üç ay bundan əvvəl sizin klinika bizim baydan uzi aparatı almaq üçün kredit götürür. Davam edin. Ödəmələrdə gecikmə var. Baş həkimə zəng edirəm, cavab vermir. Ona görə gəlmişəm bura. Mənə baş həkim lazımdır. Plastik əməliyyata ehtiyacım yoxdur. Baş həkim lazımdır. Nahaq yerə, sizin burnunuz nə gündədir? Siz bərbat vəziyyətdəsiniz. Çox əybəcərsiniz siz. Burun ki, kredit deyil. Gəlin, mən sizə əməliyyat edeyim. Yox, yox, mənə baş həkimin yerini göstər. Artıq isə narahat olmayın. Siz onda qalxın yuxarı mərtəbəyə. Yuxarı mərtəbəyə. Bəli. Liftlə qalxın. Həkim yuxarıda oturur. Baş həkim, amma siz liftlə qalxın. Kakras liftdə güzgü də var. Burnunuzun vəziyyətini görün, siz nə haldasınız. Qalxın, qalxın. Qalxın. Təbib, doktora xəbər edeyim. Təbib doktor yanınıza nümayəndə gəlir, bank işçidir, o kreditə görə göndərdim yanınıza. Dedim ki, məlumatınızı desin. Sağ olun, sağ olun. Onu deyirəm də, o ki, bana deyir, boşanma, oyan, boyan. Niyə qızı döyürsən? Boşa sal. Bütün şişəs edəyərsən, nə olacaq bunun axırı? Mən dedi ki, bizim neyimizə lazım? Görəndə salam, sağ ol. Salam, sağ ol. Mən o adamdan şübhələnirəm də. Tayfun çolaq. Da, çolaqdan şübhələnirəm də. Xaçak nə deyirsən çıxarırsan? Ətir, titaki veşi danışırsan mənə. Axır vaxtlar siz onu heç bir qızla gələn görmüşsünüz? Kajut saniyət, görməmişəm. Mən də görməmişəm, ona görə şübhələnirəm. Vav, nə danışırsan, ətir, belə şeylər sən danışır, vay, vay, vay. Amma bir şey görmüşəm. Nə? Müşəsi yedim ağu. Dinən mənə. Deyim. Utanma deyim. Mənə qulaq asın. Gördüm ki, doktor çolaq, çolaq da acın kişini tutub başından öpən yerdə... Ay qız, sən nə danışırsan? Keçəl baş. Keçəl. Ay,
Ne danışırsan etir. Yavaş, böyle şeyler ne olur? Esemleştiriliyor. Bilir. Ne olmaz ya, bu klinika vapşı. Ne yapıyorsun? Şu sopruç tutuyor. Hekimler var, yapıyorsun iyi mavuşet. Hadi Natal sen miş olsun, miş olsun. Ben de bir daha yemeğimi yiyeyim, peresiyle mi? Onu da. Ne olacak ya? Doğru evden yatmışam. O neden balon bankı gidip gelmişsin? Bak. Ucunda yemeği var burada, fitness kalbasası. Ay yok, sen canın için. Ben kalbasa yiyen kim kökü eylemi, enimle uzunum beraber olur. Kilo koyun bakma. Adel, bu kalbasalar da mı köker mi? Kalorisi az, özü halal. Süper şeydi bu ya. Doğrudan değilsen, onunla biraz vermem de yiyeyim daha. Ne ola ki? Hiç kimse vermezdim Adel, sen de kaçar. Tezele, bakın yersiz koyup gelmişim. Dur. Kesteler zakıtacak oraları. Gelin. Hadi geri çağırdılar, geldim, geri, geldim. Geri dayı. Hadi geri dayı da. Mezun diye mezun. Baş sponsor fitness et mahsulları. Palataya baxın, buyurun. Təbib doktorun birbaşa tapşırıqdır ki, sizi VIP palataya yerləşdirək. Necədir bura? Doktor nə palata? Mən müayinə olmaq üçün gəlmişdim. Hə, düzü bu qan analizləri, rengen, zat bir balaca problemlər çıxardı ortaya. Siz rahat uzanın, dincəlin, bizim həkimlərimiz sizi müayinə eləsin. Görək problem nədədir də, düz deyir. Nə problem, ciddi məsələdir? Xətrimə deyirsiniz. Bizdə qeyri-ciddi məsələlər olmur. Uzanın, rahat dincəlin. Qaqraz saatımız var, bir dənə nəbzimizi də yoxlayın. Rolex'di bu. Haa. Brillant'di bu. Bir tane görürüm, ne için? Bir, iki, üç, dört, dört tane kızıldı. So, oldu, başa düştüm her şeyi. Bir analiz dersinde bir 100-200 dolar zahmet olmasa əlavə neye imkanınız çatırsa. Ama buna eritmek var. Bayağı da vermiştim de bir tanesini. Neyi? Qarnı deyirəm, qarnı eritmek lazımdır. Yağlı yana oxşuyorsunuz. Yok. Bir dənə də götürüm, hər ehtimala qarşı da, dayı buradasınız. Bayaq endirmə elədiksə, ona görə oradan çıxdı hamısı. Qardaşımız belə də ki, adım nə oldu bilirsiniz, fərmayış. Necə? Fərmayış. Qardaşımız qulluğumuzda da Lüboy Moment 24 saat. Bir dənə fərmayış deyiriz, fərmayış lazım deyil. Bir dənə fit çalın, vızıvat. Bəh, mülayim fitə bax. Qardaşımız bir dənə fitə buradadır. Yaxşı, bir dənə də pazıvnoy. So, getdim. Kafe, restoran zat, her şey özümüz bilirsiniz ki nömrələr zatlar. Bir dənə fərmayış, fit, burada. Qardaşımız qulluğumuzdadır. Nə oldu, çağırın. Öpürəm sizi. Xoş istirahətdən. Sağ olun. Bu necə adamdır olar? Bu xəstəri yardan çıxdı mənə. Hə? Bir fit çal, deyir, nə çal? Fiyan çalım mı? Haycar! Yoxu, sənə də öyle məşq edirlər. So. Təbib doktor. Həkim. Buradasınız? Təbib uşaq vaxtı məhlədə gizdən paç oynayanda zafsiyyək vuran oğlan olur. İndi gəlib mənə axtarırsan burada, hə? Ya yapma ya, gözünü seveyim, yapma ya. Ya vallahi ol... Ya git ya. Ya öyle şey, rezalet yeni. Vallahi rezalet ya, böyle olmaz. Gel abicim ya, gel abicim. Böyle şey olur mu ya?
Rezalet yani, felaket. Aynen felaket abi. Aa, kara sevdaya bakıyorsunuz. Evet, sen de mi bakıyorsun? Hamısı boş şeydi. Nihan doğrudan evlenmeyip ki ha. Emir onu şantaj ediyor. Ona göre hamısı boş şeylerdi. Ya abicim, sabaha kadar uyumadım. Yemin ediyorum ya. Sabaha kadar ben uyumadım ya. Kenan'a bu yapılır mı abicim? Ya Nihan, senin güzel sevgilin olunca sen niye başkasıyla uyuyorsun ya? Anlat bana ya. Böyle şey olur mu ya? Rezalet. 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 Düz kardeşi kardeşini zibile salıp da. Bizde de komşuda var idi. Kardeşim onun adına kredi götürmüştü. Pulu sonra verebilmemişti. Siz böyle şeylere fikir vermeyin. Ya abicim. Abicim. Asu neden susuyor ya? Asu neden susuyor ya? Kenan'ın başına gelen iş mi bu ya? Böyle şey olmaz abicim ya. Benim anneannem söylerdi ki, diziye baktığında gözünden düşen her yaş senin hayatındır. Tamam mı? Ama bu benim hayatımı karalttı. Abicim bu benim hayatımı karalttı ya. Hayatımı karalttı ya. Söyle olmaz istemiyorum. Olmaz böyle ya. Sen bir hemşe var. Geleceğiz, geleceğiz. Ayrılacaklar, barışacak. Siz bakmayın da kapıda. Ya git ya, git başımdan biz ya. Biz burada iş parasını danışıyoruz. Siz Kenan buradan mı oradan ya? Böyle olmaz ya. Nihan hele böyle uzanır. Anladın mı? Ben bunu şantaj edeyim. Onu gel yalancı mı yaptı? Siz rahat olmayın. Rahat olmayın. Sen ki hemşe baba bizim komşumuz. Hadi hemşe bakanda üç defa infak vuruldu onu. Salam. Salam. Hoş gördük. Hoş gördük. Rehber, psikoterapi yap. Zaten tak, biz size bakacağız. Neden şikayetiniz var? Böyle hiç neden. İstiyordum bir umumi yoklama. Umumi yoklatmak? Eyleşin, ben sizin nervi sistemlerinizi yoklamak istiyorum. Sinirlerinizi, ayaklar koysun, ayaklar üstüne. Normalim. Şöyasına. Sizin nedense fobiyanız, yani korkunuz var. Vergiler saydığı. Onda böyle hiç neden korkum yok. Normal, hiç neden yok bu korkunuz. Şöyasına. Ben neçe gösteririm? 2. 3. Oy, naverne 2, izvinite. Znaçı tak, sizin nese bir kompleksiniz, nedense böyle utancağınız kompleksiniz var? Kompleksim var. Kompleksiniz var. Var. O da tabii interesna. Ne kompleksiniz de lan? Bir tane böyle idman kompleksim var. Bir tane de bu ailevi idman kompleksi değil. Hadi ben yetiştiririm ben. Svami Fisio Yasna. Aynur, oradan pasiyentin iş defterini getir, kayıtları edeceğim. Doktor mu neye göre soruşuyorsun? Ne rahat olmayın. Merhabalar ya. Abim nasılsın? Çak abi ya. Çak abi çak. Otur otur abim otur. Aslında sen misin abim? Ya vallahi sen hiç Aslı'ya benzemiyorsun ya. Güzelim benim. Abicim, kemiklerde sınık, kırık, çat, mat, çiçek, böcek ne varsa hazırım başım üstüne. Başı yok hemen sağlamam. Sağlam mısın sağlam. Artanım benim? Ya abicim salamat diyor bana ya. Salamatım benim, gel abim öpeyim seni. Abim ya, güzelim benim ya. Refler'cim, ya bu arkadaş bizden ya abicim. Vallahi bizden, geliyorum. Abim geliyorum arkadaşım. Ya abicim ne oldu ya? Ne oldu ya? Tayfun, bura Azerbaycan'dı. Burada böyle şeyler geçmez. Ya yapma ya abicim. Her şeyi biliyorum ben. Etir anlattı bana. Ben de sizlerdenim abicim. Çak abicim. Sen, çak abicim ya. Bu tipe nihbat ait çolak. Çivi. Ne dedin abi? Anlamadım hiçbir şey ya. Araz Melim, burada analizlerde ben diyordum. Bunlar akan zıbıtsa biri birinden... Siz! Görüşebildiniz? Baş hekimle? Hekim bütün günü aktarmışam. Hamı deyir buradadır. Amma tapa bilmirəm. Thank you.
tabii doktor. Allah şəfa versin. Qalmasaydı, onu elə bilərdim ki, məndən gizlənir. Mən sizə nə dedim? Hə? Demədim, gəl sizə əməliyyat edeyim. Bu bitlə sizlə kim görüşər? Hə? Belə burunla kim sizlə görüşər? Bandajlama biz qalsın bir qırağa. Həkim, inanın ki, məndən beşbətərlər də var. Mən gedirəm, daha gəlməyəcəyəm. Daha gəlməyəcəyəm. Əvəzimdə problemli kreditlər şöbəsi var. Oradan gələcək. Onda o bilər ki, vəziyyət nə yerdir. Mən getdim. Olarsın. Yazıq. Bax, Araz müəllim. Biz məsləhətləşdik həkimlərlə və belə qənaətə gəldik ki, siz artıq sap-sağlamsınız, siz artıq top kimsiniz, elə deyilmi? Bəli. Bəli, siz artıq sap-sağlamsınız və gedə bilərsiniz yavaş-yavaş. Necə yəni gedə bilərəm? O balaca boy həkim, fərsişdir, farsajdır, nədir, dilanma yaxın. Fərmayış, fərmayış. Hə, hə, onu deyirəm də. O özü mənə dedi ki, iki gün burada qalmalısan, sənin səhhətində ciddi problem var. Ciddi problem var. Hələ mənə başqa şeylər söz vermişdi. Nə bilim, qəlyan olacaq, usulun qəlyan, rəqqasələr gələcək, bir də 6 nəfər. Qurçatdasın olacaq burada. Bəs nə oldu? Andrikot, lülə kebabı, onlar deməmişdi. Tikəni demişdi, lüləni yox. Gəlin belə eləyək, gəlin belə eləyək. O fərmayış pediatrdır, uşaq həkimidir. İndi olur da, nağıl danışmağı çox sevir. Siz belə bir şey eləyin. Siz çox da onun dediklərinə inanmayın. Bax, indi bizim analizlərimiz onu göstərir ki, elə deyilmi, hörmətli həkimlər? Analizlərimiz onu göstərir ki, Araz müəllim sap sağlamdır və o artıq evə gedə bilər. Ha, necə yan uşaq həkimi da ki? Mən uşaq zadam sizin üçün. Hə? Özdə o iki gün pulunu qabaq zadam məndən alıb o. Haradadır o? Minutuçku. Siz pul vermişsiniz? Dollar vermişəm. Birini verdim, birini də apardım. Barmağımı aparmışam. Mənə gəlib deyir ki, sizin qohumdur. İki günlük qalacaq. Belə çıxır ki, pulu götürüb aradan çıxıb. Yaxşı, mən fərmayışına sonra söhbət eləyərəm. Siz narahat olmayın. Araz müəllim, bizim klinikamıza gəldiyiniz üçün çox sağ olun. Bizi seçdiyiniz üçün çox sağ olun. Minnətdarıq. Siz sap sağlamsınız. Yox, mən gedəsi dövürəm. Mənə pul zat da lazım deyil, doktor. Mən bura gələndə sağlam gəlmişdim, hə? Aha. İndi xəstələndi. Xəstələndi. Belə. Araz müəllim, belə eləyək. Başa düşdüm, sizin bir balaca ürək ağrılarınız var, onu həll eləyərik. Aynur! Sənin də iki seçimin var hal-hazırda. Ya o telefonun səsini alırsan, ya da ki cavab verirsən ona. Deyirəm, bu xanım xeylaqlarının da, bu nazından olmayadə. Abola, niyə fors danırsan? Alan var, çıx get də. Evdə qalıb un çuvalına tay olmaq istəyirsən. Ay, Kazbek, sən də qəribə adamsan, yəqin sevmir də, sevsəydi, qaça-qaça gedərdi. Notaryona qədən qam sevmir ki? Nə bilim, bəlkə də sevir, amma demir. O, sevirsə, niyə demir axı? Əşi, gözləyir ki, sevdiyi adam gəlsin, o desin ki, səni sevirəm. Dedi də, nə qədən alın? Kim dedi, haçan dedi, haçan dedi, hə? O, deyir, xəstə. Xəstə? Hansı xəstə? Bu, yaxşı xəstə də. Hə, o xəstəni deyirsən? Hə, bəs sən kimi düşünürsün? Hələ mən də o xəstəni fikirləşirəm. Belə yaxşı gəlmişsiniz. Məndə arada bir olur, belə. Mənim də öz aləvim var. Arada bir yazıram, pozuram, bu poeziyinə məşğulam. Elə deyirəm, bu yeni şeirimdən bir sətir oxuyum.
olsa bir alkaş qardaşın sənin. Sözəm. Alkaş. Olsa bir alkaş qardaşın sənin. Ya da dağ boyda çiynində dərdin. Gözünə görünməsi heç bir problemin. Ödənilməmiş qalıbsa banka kredisi. Necə idi? Əladır. Amma bir iki yerində belə səhvlər var, o da qəti qorxusu yoxdur. Hə, olur da indi məndə. Təbii ki, mənim üzr istəyirəm sizdən. Yəni ola bilsin bu müddət ərzində bir balaca mən qeyri ciddi ola bilərəm. Yox, yaxşıdır, hər şey yaxşıdır. Amma mənim fikrim qətidir. Aynur xanımı deyirəm. Nə Aynur? Aynur da sizin Aynur. Hə, bizim Aynur. Aynur xanım. Ha, Aynurun mənə nə dəxli, qardaş, bunun valideyni var, bunun evi var, eşiyi var. Hə, göndər elçilərini getsin. Dəxli odur ki, oxumaq istəyir. Deyir, evdən məni versələr də, ancaq təbib, həkim icazə verməsə gedən deyiləm. Ona görə də icazə verin, rəsmi şəkildə öz elçilərimi bura yollayım. Ya hə, ya yox. Yolla. Yolla. Çox sağ olun. Sən, şey, Vəfa. O, bankdan gələn oğlan nə oldu? Heç bir şey dedi. Uzi aparatı almışsınız, amma krediti ödəmirsiniz. Yəni, krediti vermişsiniz, amma gedəndə güya üstümüzə adam göndərəcək, necə elə dedi. Qorxuram, döyərlər bizi, nəsə, davadalaş düşər. Ne, elə şeylər, fikir verin. Kimsə gələr, davadalaş. Lazım deyil, elə şeylərə fikir eləməyin, çox xayiş eləm, çox fikir eləməyin. Elə şeylər haqqında hər şey düzələcək, hər şey qaydasına düşəcək. Mən bura bugün sizi toplanmışam, bugün hamı buradadır. Qəşəm, buradasan da. Bəli, hə, hamı buradadır. Bugün bizim klinikamız bir ilkə imza atır. Bəli, heç bir klinikada olmayan bir hadisə baş verəcək bugün bizim klinikamızda. Bugün bizim klinikamıza elçi gəlir. Bəli, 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 xeyr, bugün bəli, bizim klinikamıza elçi gəlir. Demək olar ki, xanımın valideynləri haradasa razılıq veriblər, ona görə də bizim görüşümüz formal xarakterdir. Diqqətlə qulaq assın, hamı diqqətlə qulaq assın ki, bəli, sonra heç bir problem yaranmasın. Super, abi, çakalım, çak. Xeyirli olsun. Gəl çakalım, gəl çakalım. Happy birthday to you. Happy birthday to you. Adelia, happy birthday. Təbrik eləyirəm, təbrik eləyirəm. 76 olur. Böyük qız olasan, böyük qız olasan. Can o, bir daha gözlə, bir daha gözlə. Ey Allah, salam ver. Salam, iləyəkim. Təbib həkim yerindədir. Nə lazımdır? Alacağımız var, gəlmişik almağa. Alacağımız var? Bəli. Necə də ağa, gəlin. Yəqin ki, bilirsiniz də, niyə gəlmişik yalnızca? Bəli, bəli. Mən elə günorta vaxtlarından artıq məlumatım var. Ucundan qulağından deyə bilər. Təşəkkürləriniz olsun. Salam əleyküm. Salam əleyküm. Nə təsir? Təbib doktor yerindədir. Nə təsir? Təbib doktor, təbib doktor yerindədir. Nə lazımdır? Alacağımız var, gəlmiş onu almağa. Ha, alacağımız var. Bircə dağı gözləyin, gəlirəm. Söhbət gəl. Cami həkim nə tərs olsun? Gəliblər. Kim gəlib? Bankdan gəliblər də o. Haa, gəşəm, bank vaxtıdır. Görürsən, qızı burada veririk. Sən uzi aparatı ilə məşğul olan vaxtındır mənim indi. Gedin öz bizə eləyin, gedin, gedin, tez. Mən? Üzr istəyirəm. Hə, problem yox. Yəqin bilirsiniz də nəyə görə gəlmişik. Bəli, biraz ucundan qulağından xəbərimiz var. Doktor, bu məsələni çox uzatmaq istəməzdim. Siz bir kəlmə deyin, onu bizə verirsiniz ya yox. Qardaş, əvvəla bu nə qaça-qaçdır? Və o sualı mən sizə verirəm, bu nə qaça-qaçdır belə? Bir oturaq, bir-birimizi tanıyaq, bir baxaq görək, məsləhət olar verərik, məsləhət olar vermərik. Biz təkə bir şirin çaydan, zaddan. Yox, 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 şirin çaya ehtiyac yoxdur, yox, sağ ol, sağ ol.
açığı bir söz nətədir? Gəlin açıq danışaq da, elə bil ki, bizim xeyrimiz ondandır. Nətə başlayalım, o biraz işlədək, biraz xeyrin görək, ondan sonra gələrsiniz da. Amma biz elə bilirdik, sizin bu haqda məlumatınız var. İnanırsınız, təbib doktor o qıza indiyə kimi gözün üstə qaşın var deməyib. Neçə nəfər sizdən qabaq da indi gəlib gedən olub, hamısına atqaz eləmişik. Təbib doktor öz doğma qızı kimi çox istəyir onu, inanırsınız, o qədər çox istəyir, hamımız onu çox istəyir. Bir söz nə tədi, Qəzənfər müəllim? Namiq müəllim. Namiq müəllim, üzr istəyirəm. Bir söz nə tədi, biz o sizə pütöv verə bilməliyik. Görənlər idi o, gəlin belir ya. Biz o sizə yarı-yarı verək. Nə bizim gözümüzə görsənsin, nə də sizin. Belə də ki, burda atlarına bax lazım olsun, gəlib işlədərsə o. Bəli, biz başa düşürük. Bəli. O bir müddət işləməlidir. Amma sizin bir kəlmə bizim sözünüz kifayət edir ki, gəlin 6 aydan sonra, 2 ay, 3 ay, 7 ay, bu bilək də haçın bunu gəli aparaq. Ancaq daha elə də olsun ki, biz də başqa üsullara əl atmayaq da. Başqa üsullar yəni nə? Qaçırtmaq istəyirsiniz? Yox, qardaş, biz hansı dövrdə yaşayırıq? 21-ci əsrdir. Qoy bir balaca işləsin, 2 ay, 3 ay, 4 ay, 5 ay, 6 ay. Qoy işləsin, bir baxaq görək necə işləyir, yaxşı işləyir, pis işləyir. Ondan sonra məsələni həll eləyərik, hə? Yox, danışdıq. Şirin çay gəlsin, şirin çay, xaç elə. Yox, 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 lazımdır, dəli. Söhbətimiz hələ şirin oldu. Bizə bir dənə indi lazımdır ki, bir dənə bizi kağıza imza atın, olsun əla. Bizim də ürəyimiz rahat olsun, hə? Bu nə müasirlik, bu nə müasirlik. Həm doktor, siz o gözəl imzanız var, o mübarək imzanızı atın onu. Bəli, bəli, mübarəkdə. İmzaya bax, bəh, adamın belə imzası ola. Əla, Allah xeyir versin, Allah xeyir versin. Sağ olun, sağ olun, çox sağ olun. Bizi bağışlayın, bizi bağışlayın. Bəlkə adama pis dəkən kakao. Yox, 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 sağ ol, gələsin. Mən sizi yola səvərim. Oğlu, başlayın, buyurun, buyurun, sağ ol. Ha, o da o adı ki, hör də, hör, mən hör deyəm sən üçün, o deyilə təkilləmə, bax çapma atıbma. Bu da bizim klinikamızın müavizətçisidir, qəşəm, yəni klinikamızın həm girişidir, həm çıxışıdır, nə vaxt, nə lazım oldu, qəşəm sizin qulluğunuzadır. İndi qismət olar, gələn dəfəyə bir şirin çay da hazırlayar, hə qəşəm? O, bankın nümayəndələri ilə... Normal danışdın, yola saldın? Deyəm, at həbibi doktor, insan nə təəssüfət ola, nə təəssüfdüq ola, nə təəpadoş ola, qardaş, güclə yola sallam əbul ola, çıxarda, bilmirdim ki, siz risk eləyib olardı, o bancdan pul götürmüş olsun. Afərin, qəşəm, afərin, bax, indən belə bütün görüşlərə səni yollayacam. Sən ki, onlarla dil tapa bilmirsən, onları, qardaş, bu 5 ay bundan əvvəl bu bankdan qələt elədik, uz aparatı götürdük. Daha bütün günü sırtıqcasına zəng edirlər, insan fadoş olmaz, insan nə qədər olur. Həkim, 5 ay yox, 3 ay bundan əvvəl. O padoş dediyiniz, bankın nümayəndələri bizik. Padoş? Yəni, başa düşmədim, para. Amma əlimizdə imzalanmış sənət var. 6 aya borcunuzu bağlamasınız, gəlib aparacaq. Aynur aparırsınız da, hə? Yox, uzi aparatını. Sağ olun. Uzi aparatını? Gədək. Padoş, uzi... Qaşam? Bir də, mən çaşdırmıyorum, bir də. Qaşam, bunlar bankın nümayəndələri idisə, o yola saldığın kim idi? Ha? Cavab ver mənə. Mənə cavab ver. Bir dəhə bu. Qaşam! Bir dəhə burda ürəm partladı. Qaşam! Bir dəhə, doktor, mənə tən... Cavab ver mənə. Mənə tən tidmiyin də, bunlar... Yox, bir dəqə, Cavab. Bir dəqə, qəşəm, bir dəqə, sakit ol. Doktor, onlar elə bir ki, Aynurun elçi. Bunlar kim idi? Onda bunlar da Aynurun elçiləri böldüsə, onda onlar da kim idi? Kim idi? Doktor... Qəşəm! Qəşdağıya gəlləm. Çolaq
abi. Evet abi. Başıma bir iş gəlib. Nə oldu abi sana? Bayaqdan özümə gələmirəm. Mənim xəstəm yoxdur əməliyyat olunan. Hı, evet. Gördüm ki bu narkozdan ayrılmır. Yapma ya. Nasıl oldu ya öyle? Neyim götürdüm bu heldən. Bu ne ya? Hel, töktüm biraz onun sistem yerinə. İndi xəstə oyanıp düşüb dalımca az qala məni döysün. Abicim nasıl sisteme? Hel mi? Hel, çok ya güzel. Ya kafaya mı yedin? Öyle şey olur mu ya abi? Ben inanmırsan. Yok öyle şey olmaz abi ya. Aç iç. Ya bu sade bir su ya. Öyle şey olmaz abi. Aç iç bak. Ya tamam hastası ya. Hasta düşüp dalımca. Kaçın diye ay hekim. Çok sağ ol ben uyandım. Özümü cumbrak hissedirim. Enerji ya, dağılır. Abi öyle şey yapma ya. İç bak. Abi bu ne ya? Dayanamıyorum ya. Hadi kalk oynayalım ya. Oynarım abi. Hadi gidelim yapalım ya. Hadi hadi ya. Sponsor Hell Energy. Hadi bırakın da özüm keseceğim, ben görürüm. Gel, gel, gel. Qardaş, nə təsən? Kef nə var? Nə var, nə otur, nə elə, narahat olun, otur. Narahat, nə təsən? Yaxşı, çox sağ olun, fəlakət müəllim. Xoş gəlib bizim klinikamıza. Çox hörmətli fəlakət müəllim. Bir dəqiqə, mən sizə çaydan, kofedan... Yox, lazım deyil, çay, su lazım deyil. Sən Allah, maşınla nəmi, narahat olma. Lazım deyil, narahat olma. Deməli, axırına dedi ki, fəlakət gəlir. Elə iki dəqiqə ərzində şeir hazırladım. Həcəbir, lazım deyil, lazım deyil, şeir istəmirəm. Oxuyum, oxuyum, bir dənə, bir qulaq az. Deyir, göylər yuruldasa şimşəklər çaxsa, təbiət də havasından edər qənaət. Əlaç klinikamıza xoş gəlib, çox örmətli, əziz dost, dəli fəlakət. Eşdi sən? Mənim bu şeirdən zaten başım çıxan adam deyiləm. Amma bu şeiri oxuyandan sonra, yəni bu qənaətə gəldim ki, sənin bir köpülü şeir yazmağın yoxdur, ha. Tam ciddi deyirəm, narahat olma, tam ciddi deyirəm. Yaxşı, bu lazımsız şeyləri... Eşdi sən qədər. Yaxşı, mən, problemli deyil. Mən gəlməkdə məqsədim nə idi? Sən Allah, bir imkan şərait yarat, məni baş həkimdən görüşdür, baş həkimdən. Bir məsələ var, onunla bağlı kreativ söhbət eləmək istəyir. Baş həkimdən <nətər. gülüyor> Həmin zarafatları eləyir yenə də, o televizorda. Nə cür səni, mən səni dürləm, nə cür saçma. Fəlakət. biraz ciddi olaq xayiş edirəm. Eşidirəm sizi, nə probleminiz var? Adın nə içən, qardaş? Təbib, təbib doktor. Hə, məzələnməyə adını soruşuram, adın nə içən? Bu nə gülür, bunun nə problemi var görəm? Eşdi sən, qulaq az, əm oğlu. Deməli, mənim bir problemim var. Aha. O problemlə əlaqədar olaraq tövsiyyə gəlmişəm də, başa kimi nətəri. Deməli, mənim bu həkimlə bağlı problemlərim var. Aha. Bu, Sultəpə tərəfdə mənim 400 torpağım var, eşdi sən. Harada? Sultəpə yoxdur, Kürdəmir keçin. Orada 400 torpağım var. Aha. Bunu elə bir... Sağında da qonşu var, solunda da qonşu var, tikiflər. Məndə də torpaqdır, hə, başa düşdün. Getdim qonşularla məsləhət elədim ki, mən də qaldırmaq istəyirəm də, bununla bağlı əlaqədar olaraq kimdən əlaqə saxlamalıyam. Mənə dedilər ki, fəlakət, sən get həkimlə əlaqə saxla da, sən qoysan axı, başa düşdün. Ona görə gəlmişəm ki, mənə icazə verəsin, oranı tikim də, başa düşdün. Ciddi deyirəm, əm oğlu, sən nə gülürsən ki? Ay fəlakət, ay fəlakət. Ay, səninlə məzələniblər, ay kişi. Ay, yox, nə məzələniblər, mən orada tikmək istəyirəm. Narahat olma da, mənim başım çıxır da o məsələlərdə. Pulum var, ha, mənim, narahat olma da, ya. Nə problemdir, nədir, nədir, sağdır, soldur, əm oğlu, həll elə geçsin. Yox, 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 fəlakət, götür bunu, xayiş edirəm. Ay, zarafat, zarafat. Ay, kişi, bir götür içinə bax, gör nə verirəm, də, beynimi nə xara versə, götür, də, saat yerəm. Gör bunu qardaş qardaşa verir, özü qoymuşsan axırıncı yola, bax da, bax, gör nə verirəm saat. Bu sizin təzə kinovuzdur. Eşdirsən, mən əvvəlki kimi deyiləm, də, kimyazada çəkirlər. Başqa cür olmuşam, beynim də biraz xarab olub. Yəni, bildim, bildim. Fəlakət, çox sağ ol dəvətinə görə. Yox, onu sağ vermirəm, onu çatdırarsan baş həkimə. Eşlisə iki dənədir, onun biri mənimdir, biri onudur, biri yerdə gedərsən. Mənim özümə də vermişlər dəvətinə, xəbərim yox. Bu, sən bir söz deyim. Eşlisən, bu torpaq məsələsi var idi, ha? Elə bil ki, bu 4 torpağın qıramdan hasarları qaldırmaq lazımdır, ha? Ona imkan yaratmaq. Ne dostu? Bu dost bayra! Doktor, böyük bayra. We'll be right back.